Dəftərin belə 4 dənə halı var. Mənim sizin əlinizdən halım qalmadı. Adilə dəftərim anam. Mənə işıqlarımı söndü ya dəftərim evdə qaldı demə səni qayçıyla oyaram. Gəlməyənləri yoxlayırıq. Fidan Burada. Gülnurə. Buradayım mən. Əhməd. Əhməddə ne qız səsi Ay, çıxır? Əhməd buradadır. Əhməd deyirəm oradan qız səsi çıxır ki, hə, buradadır. Da bildin də çulun sudan çıxartmaq istəyirsiniz, amma gidiniz babanıza doluyun. Müəllim, ayaq yoluna gedə bilərəm. 5, 6, arkadaşlar hara Hə, aparsan? bunlar da məndən Mən gəlirlər. sənə icazə vermişəm ayaq yoluna. 7 dənə qız hara gedirsiniz? Ayaq yolunda inqilab eləyəsiniz, ya müharibəyə hazırlaşırsınız. Bu da son zəqə seçdiyiniz paltar. Yəni sizi zövqsüz bilirdim də, suşqa bilmirdim də. Bu nə daha az yaşıl paltarın üstə qırmızı lentlədir. Elə ki yolkada üstə də qırmızı zər atmış. Manqaldan külü götürün qoyum təpənizə. İngilis dili sınaqdan hamınız kəsilmisiniz. Niyə? Niyə olacaq? Sizin İngilis dili müəlliminiz ildə 6 dəfə analıq məzuniyyətə çıxdığı üçün çox normaldır. Yaxşırın, Rice Akademi var. Gedin ora qəşəngcə İngilis dilinizi öyrənin, imtahanlarınızı verin. Özü sərfəli qiymətlə peşəkar müəllimlərdən çox rahat bir şəkildə öyrənəcəksiniz o dili. Təkcə İngilis dili də deyil, Alman dili, Çin dili, Yapon dili, Fransız dili bu dilləri də öyrənə bilərsiniz orada. İyi müəllim, yayda dil Elə öyrənərəm. dili yayda öyrənərlər də gedib nədir kətdə qoyun qurtmaq TikTok videosu çəkmək Müəllim, istəyirsiniz. TikTok çəkənlərə pis Burada baxırsınız. tutun, burada dublaj girsin. Səni lənətə gələsən axmaq Rice adam, Akademi. aman tanrım. Bizimlə yüksəlin.